Tibbi əməliyyatlar, ambulator və stasionar müalicələr. Qarabağda qurulan xəstəxanalarda ən ağır əməliyyatların edilməsinə şərait olacaq. Hazırda tikintisi aparılan tibb müəssisələrində cərrahiyyə otaqları, laboratoriyalar fəaliyyət göstərəcək. Müasir tibbi avadanlıqlarla təchiz ediləcək xəstəxanalarda hər cür müalicələrin aparılması təmin ediləcək. Belə olan halda pasiyentlərin paytaxta gəlməsinə ehtiyac qalmayacaq. Füzuli rayon mərkəzi xəstəxanasının əsası cənab prezident tərəfindən qoyulmuşdu. Hazırda orada xəstəxananın tikintisi həyata keçirilir. Eyni zamanda Ağdam rayonunda da mərkəzi xəstəxananın tikilməsi inşası istiqamətində işlər həyata keçirilir. Bundan başqa təbib tərəfindən Şuşada bilirsiniz ki, modul tipli xəstəxana qurulub və fəaliyyətdədir. Həmin modul tipli xəstəxananın tibbi personalı Nərmanov tibb mərkəzinin tibb personalı eyzamiyyə yolu ilə ora təyin olunur və tibbi xidmətin təşkilində iştirak edirlər. Azad edilən ərazilərdə, qəsəbə və kəndlərdə əlçatan və keyfiyyətli tibb xidmətlərinin təşkili üçün 49 ailə sağlamlıq mərkəzi və 39 tibb məntəqəsi yaradılacaq. Hazırda tikilməkdə olanlar mərkəzi rayon xəstəxanalardır ki, onlar kifayət qədər çox profilli xəstəxanalar, yəni stasionar, ambulator, tibbi xidmətlərin alınması, eyni zamanda təcrübə təxirəsi alınması tibbi xidmətlərin alınması mümkündür. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, həmin xəstəxanalar ən müasir cihaz və avadanlıqlarla təmin olunacaq. Necə ki, ilkin səhiyyə müəssisələri hazırda ən müasir avadanlıqlarla təmin olunur. Bir sözlə, ora köçəcək sakinlərin sağlamlığı əmin əllərdə olacaq. Qeyd edək ki, artıq Zəngilanın Ağalı kəndində, Şuşada, Cəbrayılda və Hadrutda tibb müəssisələri fəaliyyət göstərir.